Azərbaycan Respublikasının baş naziri Ələsədovun rəhbərliyi etdiyi nümayəndə heyəti Trans Anadolu Qaz Kəməri TANAP'ın Ankara'daki ofisində olub. Baş naziri Azərbaycan qazının Avropaya çıxış xətti olan TANAP haqqında ümumi məlumat verilib. TANAP'ın baş direktoru Səltuq Düzyol qaz xəttinin bugünə qədər Türkiyəyə ötürdüyü təbii qazla bağlı məlumat verib və perspektivlər barədə danışıb. Səltuq Düzyol bildirib ki, TANAP Avropanın qaza olan tələbatını ödəmək üçün əsas xətt olmaqla yanaşı, eyni zamanda Türkiyə-Azərbaycan arasında enerji sayəsində əməkdaşlığın sıx olduğunu göstərən, möhkəmləndirən bir layihədir. Ələsədov isə layihənin Azərbaycan və Türkiyə prezidentlərinin iradəsinin nəticəsində başa gəldiyini söyləyib və bunun hər iki ölkə üçün əhəmiyyətini vurğulayıb. Onların liderliği sayəsində bütün enerji mega layihələri Azərbaycandan başlayaraq Gürcüstan və qardaş Türkiyə üzərindən icra olunub. Təbii olaraq 18-ci ildən siz də dediniz, söylədiniz, qaz, Şahdəniz nəhəng qaz layihəsinin doğal qazı Türkiyəyə TANAP vasitəsi ilə ixrac olunmağa başlayıb və keçən ilin son günlərində də Cənub Qaz Koridorunun sonuncu segmenti olan TAP layihəsi ilə Avropaya çıxmağa başlayıb. Qardaş Türkiyə, Azərbaycan qazı Şahdəniz bir layihəsi çərçivəsində də gəlmişdi və o vaxtı Bakı-Tiflis-Ərzurum layihəsi ilə. Ancaq bu TANAP daha böyük, möhtəşəm layihədir və təbii bunun həyata keçirilməsində burada olan şəxslər Rövnəy Abdullayevın, Sokarın prezidenti sizin və digər burada iştirak edən və iştirak etməyən Azərbaycan və Türkiyə, Azərbaycan neftçiləri və Türkiyə mütəxəssislərinin əməyini yüksək qiymətləndirərək demək istəyirəm ki, çox böyük layihədir, uğurlu xeyirli olsun. Qeyd edək ki, görüşə baş nazirlə birlikdə Sokarın rəhbəri Rövnəq Abdullayev və İqtisadiyyat naziri Mikail Cabbarov da qatılıb.